Bir çox hallarda içməli su problemi ya yeni salınan yaşayış massivlərində ya da qəsəbə mərkəzindən uzaq məsafədə yerləşən ərazilərdə yaşanır. Amma gördüyünüz bu ərazi, hansısa Gülcülü və ya Xüsətçülü massivi yox, Xəzər rayonu Türkan qəsəbəsinin tam mərkəzi hissəsidir. Bəli, qəsəbənin mərkəzi küçələrinin birində yaşayan bu sakinlər düz 30 ildən çoxdur ki, içməli suya. Daha dəqiq desək, bir qaşıq su üzünə belə həsrətlidirlər. Məsələyə su həyatdır prizmasından yanaşsaq, görərik ki, 30 ildir su həsrəti ilə yaşayan Türkanlılar bəlkə də dövrün qəhrəmanları belə adlandırmaq olar. Mən ağ çöyünə gəlmirəm mənimə. Yoldaşıma deyirəm ağ çöyünə at maşını atı nə dərmə atıdır, olur qapqara, pas sap sarı olur. Özü də təzə çöynər, böyəncə ani at bazara olmur. Su yoxdur. Mənim o böydə həyatım var. Gedə həyatım var. Hətta mən ağa çəkə bilmirəm. Aytdı ağa çöydə bolsam çöllütdü. Su şordu. Quyuyu qazmışam, iki dənə quyu vurmuşam. Su, şordu su gedir, su suyuna... ilə Atəm quya qod verim baxın. Qış günü də əziyyət çəkirik, yay günü də əziyyət çəkirik, su gətirirə bilmirik. Qoca arvadı, yaşlı adam, pensiyoner adamam bir dəfə gedib bir-bəcə çox gətirəndə məni görmür. İkinci dəfə məcburam uşaqlara yalvaram, kimə yalvaram? Mən pul verim, gedim su götürüm gəl. Mən pul verim maşından su alım. Mən paltarım var, mən məyrim var, mən başım var. Maşına atırsan bir ayda elə bil bir maşın xarab olur. Kran təla bilmirsiniz. Kran təla bilmirsiniz. Hamısı tökür sudur. Sosu da odnarı tağıdır. İsti yay aylarında su yolantı tələbatının artması qəsəbə sakinlərinin işini daha da dözülməz edir. Belə olan halda mövcud vəziyyətdən ən çox əziyyət çəkən isə yaşlı sakinlər və uşaqlar olur. Burada şübhə doğuran məqamlardan biri də odur ki, problemin yaşandığı küçənin digər qarşı tərəfində içməli su xətləri olduğu halda yolun bu tərəfində yaşayan sakinlər hələ də kilometrlərlə məsafə qət etməli olurlar. Daha doğrusu, onları hər gün bu əziyyəti çəkməyə vadar edən bəlli səbəblər var. Nə təhr olur ki, yolun o tərəfi hər bir insan su ilə təmin olur. Biz bu tərəf, yoldan bu tərəfə bilmirik, bizim nə günahımız var ki, bizə su vermirlər. 15 kilometr mən əlimdə baçoqla su daşıyıb aparıram. Mən suya pul verim, kran tapla verim, paltaryan maşına pul verim. Bütün məhəllədə şirin su yoxdur. Həm quydan şor su işlədir, o da yotdur, şordur. İstifadəsi mümkünsüzdür. Bütün sistemləri, maşınları istroydan çıxardı şor sular. Ailəmiz uşağımız sudan çox çətinlik çəkir. Yaşlı qadınam mən gedib uzaqdan əlimdə su gətirirəm. O ilə dolana bilmirəm, çox çətinliklər çəkirəm. Aldığım təqaütdən gələn maş nərə mən pulumu çatdıra bilmirəm ki mən ona sualım çeynəyirəm nə bilməm hamama istifadə edeyim ailəmə uşağıma istifadə edeyim illərdir hökm sürən içməli su problemi ilə bağlı Türkan qəsəbə icra nümayəndəliyinə müraciət etdik. İcra nümayəndəsi Rövşən Quliyev mövcud problemə aydınlıq gətirdi. Türkən qəsəbəsində dövlət proqramına əsasən bir sıra ərazilərdə su çəkilməsi həyata keçirilmişdir, amma qəsəbədə tam su ilə təmin olunma hələ başa çatmamışdır. Bununla əlaqədar Türkən qəsəbə nümayəndəliyi Xəzər rayon icra hakimiyyətinə qəsəbədə qalmış küçələr və məhəllələr barəsində məlumat ver vermişdir. Və bu bu məsələlər də rayon icra hakiməti tərəfindən Nazirlər Kabinetinin qarşısında ə, dövlət proqramının salınması üçün bildirişi göndərilmişdir. Gələcəkdə dövlət proqramının həyata keçirilməsi, yeni mərhələlərin həyata keçirilməsi ilə əlaqədar Türşən qəsəbəsində ə, su çəkilma, çəkilişi davam etdiriləcəyi təqdirdə ə, göstərdiyimiz ərazi, bildirdiyimiz ərazidə Yəni biz tərəfdən e, həmin dövlət proqramına salınmışdır. Belə olan halda sakinlərə bir az da səbir etməyə qalır ki, onların bir damcı suyu olan tələbatları qısa zamanda aradan qalsın. Qızmar yayın hələ qarşıda olduğunu nəzərə alsaq, Türkan sakinlərinin çəkəcəkləri əziyyəti təsəvvür etmək o qədər də çətin deyil.